Bir neçə gün əvvəl qız sevgilisi Caitlin Carter ilə münasibətlərini bitirən müğənni Miley Cyrus yeni sevgilisi Cody Simpson ilə yataqda foto paylaşıb. Big Az məlumatına əsasən son dövrlərin məşhur filmi sayılan Joker'dəki kimi üzlərini boyayan cütlük yataqdan video çəkərək sosial şəbəkədə paylaşıb. 26 yaşlı Miley'in sevgilisini öpməyə çalışması diqqətlərdən yayınmayıb. Qeyd edək ki, Cyrus 2018-ci ildə əri Liam Hemsworth-dan ayrılıb. Boşandıqdan sonra isə bir qadınla öpüşərkən fotoları çəkilmişdi. Cyrus'la öpüşən qadının məşhur bloqçu Caitlin Carter olduğu üzə çıxmışdı.